Real Televiziyasının Rusya bürosu efirdədir. Bugün Rusya Federasiyasının prezidenti Vladimir Putinin federal məclisə müraciəti oldu və qeyd edim ki, bu müraciət illik xarakter daşıyır və artıq ənənəyə çevrilib və qeyd edim ki, bu cür müraciətlər Rusiya tarixində 27 dəfə olub. Şəxsən Rusiya Federasiyasının hazırki prezidenti Vladimir Putin üçün isə bu müraciət 17-cidir. Və qeyd edim ki, bu müraciətlər əsasında Rusiya dövlətinin bir illik daxili və xarici siyasəti müəyyənləşir və prezidentin bu siyasətə, daxili və xarici siyasətə baxışı açıqlanır. Bu ilki müraciətdə isə Rusiya Federasiyasının prezidenti Vladimir Putin ilkin olaraq sosial məsələlərdən başladı və qeyd olundu ki, Rusiya Federasiyasında bir sıra sosial sahələrdə yeni layihələr həyata keçirilməli və dövlət dəstəyi olmalıdır və bunun üçün artıq ölkə prezidenti öz şərtlərini irəli sürdü və büdcədən maliyyə də ayrıldı. İkinci bir məsələ isə əlbəttə ki, epidemiya ilə bağlı oldu. Rusiya Federasiyasının prezidenti qeyd etdi ki, Rusiya epidemiyanın öhdəsindən layiqincə gəlib, amma epidemiya tam qalib gəlmək üçün kütləvi şəkildə peyvənd olunmalıdır. Onu da xatırlatmaq istərdim ki, Rusiya Federasiyasının prezidentinin çıxışında əsas məsələlərdən biri əlbəttə ki, xarici siyasət dayanırdı və Rusiya ilə qərb dövlətlərinin qarşı durması. Bu səbəbdən Vladimir Putin qeyd etdi ki, ölkə qərb ölkələrinin bəzi qobud rəftarlarına belə baxmayaraq cavab vermir, amma Rusiya Federasiyası üçün qırmızı xətt var. Əgər bu qırmızı xətt keçilərsə, Rusiya sürətli və sərt şəkildə buna cavab verəcək. Həmçinin Vladimir Putin qeyd etdi ki, məhz həmin qırmızı xətti Rusiya Federasiyası müəyyən edəcək. Qeyd edim ki, çıxışda həmçinin Rusiya Federasiyasının ordusunun silahlanması da gündəmə gətirildi və prezident qeyd etdi ki, yaxın bir il ərzində ordu yeni silahlarla təmin olunacaq. Qeyd edim ki, bu ilki Federal Məclisə müraciət epidemioloji durum baxımından qonaqların iştirakında azalma müşahidə olundu. Belə ki, bu ilki federal müraciəti işıqlandırmaq üçün 435 kütləvi informasiya vasitəsinin nümayəndələri qeydiyyatdan keçdi. Amma keçən il isə bu rəqəm 900 nəfərdən çox idi. Və qeyd edim ki, tədbiri işıqlandırmaq istəyən hər bir jurnalist son 5 gün ərzində COVID-19-a qarşı analiz verməli və bu analizin cavabı əlbəttə ki, mənfi olmalıydı. Rusiya Federasiyasının prezidentinin federal məclisə müraciətinə Rusiyalı deputatlar, hökumət adamları necə yanaşır? Bununla bağlı isə axşam saatlarında Real Televiziyasında xəbərlərin növbəti buraxılışında bununla bağlı daha ətraflı sizlərə məlumat verəcəyik. Bu səbəbdən Realda qalın, ən son məlumatları bizdən alın.